Bu gözəl payız günündən sizi salamlayırıq. Anam Ofeliya müəllimə, qızım Lətifə və mən. Anadolu Vizyon Kids-in dəvəti ilə 21-ci əsrin valideynləri mövzusunda keçirilən maarifləndirici və əyləncəli gözəl bir tədbirə gəlmişik. Sürətlə dəyişən texnoloji dövrdə övlad böyütmək hər bir valideyn üçün yeni çağırışlar deməkdir. Elə bu məqsədlə psixoloqlar, valideynlər və uşaqlar bir masa ətrafında toplaşaraq bu mövzuda ətraflı, səmimi müzakirələr apardıq. Uşaqlar üçün isə xüsusi Halloween mövzusunda yaradıcı bir master-klass təşkil olunmuşdu. Balacalar həm əyləndi, həm də öz bacarıqlarını nümayiş etdirdilər. Uşaqların və valideynlərin inkişafı üçün belə tədbirlər çox dəyərlidir. Təşəkkürlər Anadolu Vizyon Kids. Bu günləri bu seminardan çox razı qaldıq. Anadolu Vizyon Kids'ə təşəkkürümüzü bildiririk ki, gözəl bir seminara bizi yığdı. Nigar xanıma, psixoloq Nigar xanıma, Gürcüstanın gözəl psixoloqu Leniya xanıma minnətdarlığımızı bildiririk ki, çox gözəl danışdılar, gözəl fikirlər söyləndi, hər öz fikrini söylədi. Hərənin öz fikri bəzən üst-üstə düşdü, düşmədi, hər öz fikrini söylədi. Çox maraqlı oldu. Mənim çox xoşuma gəldi. Bəyəndik də, tədbirdən zövq aldıq. Suallarımıza yaxşı cavablar aldıq. Gözəl idi.